Marines will have this place locked down. Türmədən qaçış, Las Almas, Meksika. Guns, ammo and charges in the pikes. Nəsə hər şey sumkada deyir. Check, check. Məndə də nəsə xüsus bir silah idi da bilmədim. Linamyot nədir ala? Minamyot amma linamyot. Ohoho! Oyda! Silaha bax ha! Nə zor şeydi bu? Nə qəyb silahdır bu? Yaxşı, yaxşı gəlirəm. Gözlə, sumkamda nə var? Oha, sumkamda bir var, yox şey var. Semtex nədir? Kokteyl bildiyim, bu tüstü bomba, bu qaz bombası, zəhəri, bu tüstü bombası, bu işıq bombası, bu granatdır. Qalpa granatı. Bu nədir bilmirəm. Semtex nədir? Birinci dəfə də işitirəm yəni oyunlarda. Bunu götürək hər ehtimalar. Alejandro nə qədər tanıyırsan? 20 il. Bir yerdə işləyirik onunla vəzifəyə girmişik. Girmişik. Nəsə, deyir bizdə bir ata sözü vardı ki, Alejandro ancaq Alejandro ölə bilər, öldürə bilər. Aa, yaxşı ki, o bizim tərəfimizdədir. Məncə də deyir. Gözlə, türməni görürüm. Çöldə patrol var. Məhsul bunları məhv eləməli. İki snayper, birinci vışqada. Sob, birini sən götür, ikincisi mənlik. Yaxşı, yaxşı, əmi, yaxşı. Gözlə, asan olanı götürüm. Qəşək, kölgələr öldürüldü. Qəşək, zərbə. Rudy bizə kömək elə, sob. Gözlə, gəlir. Ayda, burada üçlənirlər, ey. Burada bir vertolyot var, deyəsən. Aha, aha, yaxşı, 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 yaxşı. 6 dənə kölgə görürəm. Təsdiqləyirəm, 3 dənə maşının yanında, ikisi arxa, maşın şeyin arasında. İkisini götür, sonra öbürsünü. Kepqalı olanı vur, deyir, mənim işarəm olan kimi, hə, yaxşı. Sən. Qəşək, minus 2, davam edirik. Vurum onu, Ghost. Ya sən? Yəqin vurub meydini çəkəcək maşının arxasına. Bu da belə getdi, ikisini bir gölləyə, təmiz. Ha, mən bunu vursaydım onlar görər, yaxşı ki vurmamışam. Vso, yoxdur, sakit dur, deyir girişə tərəf. O başda var axı, bax. Ay da bilmədim, ay qələt elədim. Qələt elədim, yekə başlıq yekə başlıq elədim də, dedim bəlkə onu da öldürmək lazımdır, o da zirehinə dəydi. Ha, mən ardan bilim oradan oradan, dedim bəlkə zirehsizdir. Əslində mənim səhvim. Gördüm axı sütüb belə qalın paltarıdır. Qalxaq deyir burdan. Bu qabaqdakı bizi nə əcəb görmür? Kordur o. Aa, linamyot buymuş. Aaa. Cross göndərdi, gördün yuxarı. Sob. Qoru bizi deyir. Sən çıxışın. Aa, mənə deyir. Hə, yaxşı. Nətər. Getdi, yuxarı deyir. Yuxarıda göllələ atmaq, göllə atmaq olmaz. Səs güclə lazım deyir. Uçaqlarını da yoxdur axatmaq, hə. Qəşək hazırım. Arxandayam deyir. Victus Eximir. Nə deyir? Hədəf nədir? Pilləkəndən aşağı düşmək. Yaxşı, bunda da sniperdir. Sop arxamca. Aşağı, dəyən, gözü görüm, aşağı düşmək üçün birinci bir girişi tapım, görüm, anı giriş. Hə, burdan. Unitaz da qoyublar burda. Aha, aşağı düşürəm, arxandayam. Mənim sniperim hara getdi, mən... Bu oyunda xoşuma gəlməyən ən birinci şey. Bax, mənim silahım hanı? İkinci silahım. Mən onu necə götürürəm? Yəni, yoxdur ikinci silah. Yəni, oyun özü təyin edir ki, mən sən ikinci silahı nə vaxt verirəm işlətməyə. O, çox, çox pisdir. Heç xoşuma gəlmə. Bəlkə də var PlayStation, amma pultlarda var ki, başqa dəyişmək yer yoxdur. Bu, bunun üçündür.
Aha, axıran otağına gir. Let's take them out before they call their amigos. You want to use a close range weapon for interior. Bu da belə. Elə də soxub içimə oynayıram ki, iki birdən səslərini çıxardar. Alejandro'nu tapaq. Nəysə, bizi onlar başını qatmaq lazımdır. Mən çölde bombalar qoyacağım. Soğub məni də kameralarından apar. Ekranlara otur deyir. Aya, ayda, deyəcək sesim elə. Yaxşı. Davay, mən çıxıram, mən baxın arxamca. Qapını ört, amıq skvaznak vurmasın. Qabaqda adam var. Sob. Aha, içəri keçmək. Aha. Gedə bilərsən, get. Təmizdir, get. Aha, qabaqda başqa kamera var. Güllələ. Qəşək. Dur orada. Aha. 3 dənə bomba. Aha, bombada gizlən, yaxşı. Balkonda bir dənə kölgə. Mahnıya bax. Aha, bu amxı nətər öldürək. Təmiz olanda deyərsən. Ay, nə bilim, nə deyim burada. Bunu öldürsəm o birisilər görəcək. Ay, yaxana deyim, nə yapar. Gedə bilərsən qabağa. Onu güllələməliyəm, o birisi üçün dəyməməliyəm. Shadow left. A little help's not so bad, eh, LT. Stay focused. Stir deyir, köməkçi olma, köməkçi olmağa, deyir, fokusu dağıtma. Xiyarlara bax, görmədilər məni. Məqsəd ara getməkdir bu arada. Burdakı öldü, orada iki dənə adam. One around the corner. Go to the crate. Bunu doğramalıyam, ha? Get doğra. Doğra bastım axı. Niyə gəlib doğramadı? Bu nə hərəkət idi, amıq elədin? Xiyara bax, nə mənasız idi o? Aha. Çıx bura yaxşı. Yuxarı qalx. Yuxarıda küncdə bir nəfər. Sən kırşada görürəm, aşağıda bir nəfər. Bir nəfər kölgə, aşağı silah aşağıdadır. Bir nəfər içərdə patrol eləyir, gəzir. Aha. Apar mənə, sop. Sən hara getməlisən ki, bu arada? Dəqiq o bir tərəfə getməlisən. Görüm, nətər eləyəcək onu, gözlə. Bronjletdədirlər, ay, yaxın durmalısın. Qəşək, bak var. Qəşək. Qəşək, qəşək, deyəm. Burada söhbət nədir? Burada bunu mən öldürməliyəm. Amma bu arxasına gedən vaxtı. Bu zirəhlidir, zirəhli deyə bilmirəm, bax. Qənətlərini doğru deyir onun. Yaxşı yat, uğraş. Bütün söhüşlər uğraşla nəvəz edilir, amma ağılıma başqa mədəni söhüş gəlmir çünki. Bu onun güllə ilə. Qəşək. Sonra, kamera var. Haradadır kamera? Növbəti kamera haradadır, mən bunu araparım. Orada bomba qoymalıdır. Go to the crate. Ya belə elə, yaxşı. Oha. Bir dənəsi yuxarıda. Bu zirehlidir. Bunu güllə atmaq olmaz. Burada generator var. Bura gələ bilər. Burada 2 dənə deyib. Burada da 2 dənə deyib. Burada da 1 dənə. Bunu vursam hamısı görəcək. Go to the truck. Good place to plant a charge. Aha, bomba qoymaq üçün yaxşı yerdə. Qoy görüm bombanı.
Təsdiqləyirəm, davay. Bomba qoyuldu. Davam edirəm. 3 shadows ahead, one of the truck, two round the bend. You'll need a diversion. Bundan başını nətər qatım mən yaxşı. Bu tərəfdən. Burdan keçsə bu görəcək. Burada bir dənəsi var, o da görəcək. Burada bir dənəsi yoxluyor. Burada kamera var. Buramı aparmalıyam mən Ghost'u. Seen a pickup you can sabotage. Ha, 4 dənə bomba qoymalıyam. Ha, so, başa düşdüm. Başa düşdüm. Söhbət bilirsiniz burada nədir? Burada söhbət Ghost'u. Birinci bu tərəfə gəl. Tərpən Ghost. Birinci bura. Bunu öldürə bilmirik. Stand by. I'll tell you when. Bobura getməlidir. Gördünüz? Sonra amıq geçsin qoy. Burada iki nənə var. Onlar da ehtiyatlı olmaq lazımdır. İkisi də zirehlidir, öldürmək olmaz. Go to the crate. Time for distraction, LT. Aha, ondan vaxtın fikrini dağıtma vaxtıdır. Your bread and butter, son. Lights out. He's heading toward the electrical. Unless he runs into me on the way. Aha, buradakı amıxı öldürmək vaxtıdır, yaxşı. Oha, çətindir deyim ha sənə. Recommend your blade. Davay, doğra. Another dead shadow. Bir dənə də ölü kölgə. Clear to move. Aha. Oradakı amıx görməsin. O hara girdi bir dənə? Hara getdi o? Mən onu görmədim. Bunu da öldürmüm. Bunu doğramaq ancaq. 3 dənədirlər orada. Qoy görüm dənə. 1, 2, 3. Başa düşdüm. Güllə onu, qəşək. Risk eləməyin. Bu bir də gəlsin, bura kruq vursun. Bu burada duran vaxtı bunu öldürərəm. Arxasıca da bunu. Prosto eli eləməliyəm ki, o midə bir də gəlib baxa bilməsin. Daha arxada mən onu bıçaqlayayım. Başa düşdüm. Deyir, gözləyirəm səni, Johnny. Gözlədən amıq gözdə. Bilirəm gözləyirsən, səbir ol. Bu biraz burada tükküldəşir bunlar. Head left. Put a bullet in him. Shadow might come across that dead lodge you left. Tis. Qəşək. Yuxun şirin olsun deyir. Onu da vur. Ehtiyatlı. Qəşək. Tapancanı çıxar. O tərəfə get. Aha. Oy. Mən bunu nətər eləyim bəs. Ha, bu ancaq doğramaq ha. Gözlə, bir dənə bu amıqdır. Söbdən ol. Bu amıq hara gedir bəs? Bombanı qoy. Go to the crate. Növbəti maşın hardadır bu arada, heç baxmıram. Uydu, elə də sakit durmuşam, həyəcandan. Bomba qoymağa yer var burada. Vəsio, başa düşdüm. Növbəti hədəf qabaqdadır. Başa düşdüm də gözdə, təmiz deyilərdik ki vəziyyət, gözdə, o amıq orada var. Qabaqda birini görürəm. Bax, amıxa bax. Qaçsam mən görəcək. Düzdür. Yoxlayaq yoxsa? Yox, görməyəcək. Yox, təbii ki görməyəcək. Qəndə belə eləyək. Doğru.
gone. Go now. Davay bu tarafa. Aha, fikirlerini dağıtmağa bir yer olmalıdır burada. Hı-hı. Aha. Transformator. Gözlə deyən transformator var. Deməli, işıq söndürmək üçün yer. Gedib söndürəcəm, biri onun yanından gedəcək. Yəni, başa düşdüm. Burada bir dənəsi gəzir. Bunu heç, bunu... Aha, yuxarıda bir dənəsi var. Aman, keçid tap. Başa düşdüm. Bu amıxı öldürəndən sonra bunu gəlib söndürürəm burada. Düzdür. Good. APC looks ripe for a bomb. Let's see some knife work, LT. Looking good, LT. Go now, Ghost. Bu tarafa get görüm, Diona. Ne de kırşada görmedim hani. No threats. Move. You'll need a diversion. Roger. Diversiya lazımdır. Got two closing on you. Hı-hı. Necə eləyək bunu? Ağır söhbətdir bu. Aa, bildiyim, ikincisi də gəlsin. Bunu mən doğruyum, bunu da güllə ilə. Advise me when to move, Sergeant. Cut and run, LT. Sleep well, asshole. Draw blood and drop him, sir. O, on da doğru. Qəşək. Qəşək, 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 sakitçilik. Deməli, bu tərəfə get. Dayan, o tərəfə get, amıx o tərəfə get. Dayan, hala, mən... Go up. Yuxarı çıx. Yuxarı çıx, onda doğru. Qabaqda da bir nəfər var. Qəşək, sən doğru onu. Ümid edirəm ki, riskə çönüb baxmaz. Şak, getdi. Sağ ol, amıx, deyir. Şüqəm. Adi daha maraqlı bir şey fikirləşdim. O. O gözəl deyir, gözəl. Mən deyirəm vur onu, deyir yo daha maraqlı şey fikirləşdim. Götürdü başına tullandı. Tullandı xırtdəyinə başım doğradı. Bombanı qoy. 4-cü maşın lazımdır bizə. O da 100% səbəblərlə göründü. Ha, bir dənə də BTR var deyir qabağına. Sənin adın var. Non sənlik deyir hədəfi. Aha, 2 nəfər. Bir nənə bu. Bu güllə atılır. Bunlar doğramaq. Bu keçsinlər. Gedirlər çəri. Sakitçilikdir, sob. Hələ ki, bilmirəm. Qoy, bir dən bu rakursdan da baxım. Hı-hı. O amıx orada dayanır. O amıx orada gəzir. Düzdür. Aha, baba problem söhbətdir bax. Waiting on you, sergeant. Bilirəm gözləyirsən, gözləyirəm səni serjant. Gözlə dayandı, bilirəm gözləyirsən. Mən bir dənə əraziyə baxmağa çalışıram. Şəklə baxın divardakı, görün nə gözəldir. Yaxşı, yaxşı, risk eləyək, risk eləyək, risk eləyək. Risk eləyək, birinci bura. Gedə bilərsən, deyir. Birinci risk eləyək, bura. Mən bunu güllələsəm, o birisi görəcək. Görən kimi başlayacaq hücuma keçməyə. Bunu doğrasam, bunun yanına qaçana qədər ikincisi gələcək. Bu, mən vuracaq daha doğrusu, o arxadakı da güllələyəcək. Bəs mən nəyi, necə eləyim? Go to the truck. Görmədilər, amma mən deyim sizə. Ah. Belə söhbət də var. Clear to move. Arxaya gir, arxaya gir. Gördü, gördü. Gördü! Yox! Yox, Ghost! Hayda! Son moment gördü amıq. Gördünüz də, son moment gördü. Biraz gecikdim qərarından ona görə. Qəbul eləyək. Gözlə, buna keçək bir dənə. O, qərarla orada gecikdim. Bunlar gedəndən sonra, bura sonra da riski bura gəlməliyəm. Mən bilmirdim ki, o gəlib bu tərəfə rahat. Belə kayfla
geze geze geleceği bura. Ama bilmirdim. Heyf. Heyf heyf neyse bu. Git bir başa ora. Görmür. Belə də görmürlər buna bax. Belə də görür ama. Yaxşı qoydan gəlsin görək. Come down, Altı. Qəşər. O getdi. Kamera bana bu bıçaktan lazım indi. Gel bura. Kost bura gel. Bu maşın arkasında görmür mən onsuz da. Clear to move. Gel bura. Gel bunu doğra. Bıçakla da bay. Bıçakla işte. Qəşək. Yani orada kamıxı mən nətər öldürüm. Bunu da gülələ. Bu da belə. Ha, deyir o, klasik ghost. Ha. Go for it, LT. Davay, işte burad. Alejandro'nu tapdız. Bak, bu dəqiqə tapdım deyir. Harada? Bir anlıq gözlə. Ay, sənin ananı o da deyir. O təkdir. Kapıda iki nəfər var, ha. Ghost, o buradadır. Təkdir, iki nəndə kölgə var. Ha, deyir, hələ ki var deyir. Məhv eləyəcəm onları boşuna. Nəysə, getdi deyir. Qəşək. Alejandro da bizi deyir, bıraxma, atmazdı deyir. Ha, düzdür. Gidək onlara vaqerosu göstərək. Və çöldə vertolyot səsi gəlir, niyə? Laxman sub, nə mənası adlı silah üçün? Demişəm də sizə, laxman sub. Laxman sub nə da, la? Ghost nə var sizdə? Yanınıza gedirəm. Yaxşı, başa düşdüm. Vertolyota bax, deyəsən o bizi görmür. Kim görmür? Amıx, hə, Ghost buradadır. Getdik, vertolyot görmür bizi. Kameralar, qabaqda kölgələr. Hə, getdik, deyir. Cəhənnəmə göndərək onları, gedək. Düzü sıfatıma baxdı, görmədi onu. A, heç mən vurmadım ki, hamısını bunlar vurdular. Yaxşı, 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 yaxşı. Güvən mən də kömək elədim də, sizə şey eləməyin. Tag, bu nə silahdı la? Tag 56. Qəribədir. Qobidən yoxluyum. Aha, EBR-14 deymiş, ha, məndəki. Deyəsən, bu silahın adı azad istifadə olunma hüququ var. Aha, açmaq. Yoxla gör, bağlıdır. Onda partladarıq. Yox, Rudy. Biz qapını döyəcəyik. Mən nikdə deyir. Deyən, nəhər əcəb, mən güllələməliyim indi. Yox. Qəşək. Qəşək, dayan. A, güllələ, ha, döyüş başladı, mən deyə bilim. A, qumbara, qumbara, qumbara. Sö. Aha, partlamadı, nə gez partir burada qumbara? Ha, bu bizimki də, bağışlar. Ha, qaç! Sənin ananı! Xıyara bax, xıyara, atdığı qranata bax. Kişinin oğlu qranat atır mənə. Hansı amıqdı qranat atın, 11-ci öldürüm. Nə zor silahdı, la, yağ kimi bitir onları hamısını. Nava, bir güllüyə hamı. Nu, snayper də məlum məsələ, pisməlidir bir güllüyə. No, prosto EBR mən bilən yüngül snayperdi. Nə əcəb belə EBR rahat bitir. Ya bəlkə mən səhv bilirəm. Yəni yüngül snayper dediyimiz gördünüz dalbadal atır. Dalbadal atan snayper, Lordi də desək, gülləri yuxarı kalibr olmur da mən bilən, hə? Ya mən çox geri qalmışam bu müasir silahlardan. MX-9. Alejandro yuxarıdadır, girəli. Alejandro sağ tərəfdə. Sonra. Alejandro burada, deyir aç. Alejandro haradadır, hə bu. Arxamda soğuk, getdi Johnny. Davay, kömək edirəm buna. Gir, gir, gir çəri, hə?
Alejandro. Aa, menem, menem, hermano. Ay, polkovnik, gözde, sakitleş. Su. Rudy, ghost. Biz sana atabilmezdi. Aa, niye böyle gec amıqlar? Ha, burada çoxlu kölgeler var, deyir, çox sisli olacaq. Getdi onları yandıraq, deyir. Sövrdə yenə vakeroslar var, gedə azad edin onları. Davay, Rodolfo. Qəşəy, Alejandro'nu xilas elədi. Alejandro'ya da lom paket tapanca verdi. Hala, yerdə meyitlərdən tapanca götür də. Özdə 26 gülləm var. Ha, gülləmi doldura bilərəm. Gül, sumka dolu, deyir. Gözdə, o zor söhbətdir də. Bir yana bunu da götürək. Aha, yer 1. Qəşəy. Qəşəy. Dediniz qızard, mən də qızardıram onları. Aha, patologu da hissettim də indi atapleni azad yoxdur deyə. Aha, kokteyl molotov götürdüm. Yəni babayda granat veriblərsə, gəl sən onları işlətməmək günahdır da. Bakeroslardı bunlar, hə bizimkilərdir. Biz buradayız qardaşlar, bizi bırakın. Polis zirehi. Yaxşı söhbətə oxşuyur ama yox. Narim, nə deyir? Alejandro'nun əskərlərini azad elə. Hə, burada qapı açılır. O, güllə də var. Yaxşı ki, silah atmadım. Düzdür, çox güllə vermir ama yenə də. Aha, aha, aha. Oo, arvada bax, sırazı yeki silah götürdü. Tag 56 nəmnə. Alejandro ancaq Alejandro öldürə bilər. Bunların şeylərini atalar sözdür. Hazırlaş. Haa, səsgi olacaq deyir. Orali nədir? Allah, nə danışsın? Orali zad nədir? Bölgələr bilirlər ki, biz buradayıq. Nə, mən də biraz yandırım onları hər yerdə. Nə olacaq ki? Oradakı vabşe grill oldu. Ona bax, setkan içində bişdi. Bu bir. O ördəki ölmədi. Baş ağırdı prosa. Başını bir anlıq tutdu. Aha. Başqa artıran var. Ha, var. Başqa, başqa. Ox, ox. Nəpis qoydu, hə. Gözlə, gözlə. Bu gülləni dəyişə bir dənə. Reload eləyək. Perizarət qeyləyək. Nə deyişsiz ona? Gülləni yenidən dolduraq. Daha. Bu, bayaqdan bu setkadakını öldürəmirsiniz siz? Böyük otaq yoxlayaq. Haa, sakitçil. Ayda, bu nədir elədim? Ayda. Bu nədir ki var ki? Işıq. Işıq granatı. Hə, işıq imiş. Tüstük, qaz. Pisa, başa düşdüm. Burada qapı. Ey şey, zamok. Gözlə, gözlə, gözlə. Ay, yox. Ayda, qumbaranı tutmuşam, bıraxmamalıyam. Neyse, aşağı düşürük, sonra rədd oluruq buradan. Ghost hər yerə bomba qoyub, tak şu ehtiyatlı ol. Aha. Neyse, get deyə bu kölgələr deyir, cəhənnəmə göndərək. Bir dənə də bişirmək. Qəşək. Şo, öldülər. Qaçırsa, hara qaçırsınız amıq? Mən burası bilsiz niyə işlədirəm bunlar hamısını? Veriblər deyə işlədirəm, yəni məcbur deyiləm işlətməyə. Əslində, bax, belə bitib hamısını gedə bilərəm də, indi göy bitirəm də, siz elə bir gün göy bir gülü öldürün. Gözdə amıq mağa qoydu bir dənə, bu da belə. Mən əslində həmişə sniperlə oynamışam, ya da ki, yaxın silahla, drabaşla, zadla. Vaxt var idi, Warface oynuyordum, bəli, Warface'in yaxşı günlərində, pis günlərində yox. Deyəsiz, Warface'in axı yaxşı günü olmayıbdır. No, düz deyəsiz. Prosta arada nə bilim, oynuyordum da, bilmirəm niyə. Dadandırmışdılar məni. Dən, kim, hardan? Hə, bu, siz onu öldürün. Partat, qəşək, babax. Qəşək, davam eləyək. Buradan ara davam eləyirik. İstiqamət var. Aha, arsenala gir. Yaxşı, arsenal silah saxlanan yerdir də. Deyəsiniz, niyə drabaş, niyə sniper? Hə, gəlin də, gəlin. Oha!
Patlak görüm. Ha bu niye öldü? Bu prosa mədəsini tutdu öldü birden. Yəqin qarın ağrısına düşdü, nə bilim. Sonra, ha bura gedirik elə mi? Aha, at bura bir dana bunu. Düz arxasına bax, bax öldü bax. Niye ölmürsən? Bəh, olmadı ki bu, gözlə, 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 gözlə. Gözlə, gözlə, məndə bu boyda granat var, gözləyəm hansını götürüm. Aha, Allahsan da Alejandro, bu boyda sop, bu boyda septem, burada bayaqdan boşuna güllə seçir, elə mi sumkantindən? Amıx Alejandro. Nə pis içim də qoydu, amma burada nə, nə verib burada bana? İkar. Ooo, çoxlu gülləli maşın silah, nə bilim, maşın silah. Bo, bo, bo. Olmaz. Amıq. Bu kölgələr amıqdır ki, hamısı. Aha, MG38 sakin, sakin zad lazım deyil. Güllə lazımdır mənə. Gülləni doldur, sumkanı doldur. Ox, ox, mol, ay yox. Ay yox. Bu nə idi bax? Aha, evakuasiya nöqtəsini apar deyir. Hara gedirdin bax, al. Hara gedirdin bax, hələ buna. Ay sənin ananı. At görüm, qaytar ona. Ölmədi, neysə, yox. Gördüm, gözümlə gördüm, granat atırdı mən amıq. Çox tardı. Hardasız? Hardasız? Bu bizimkidir. Yo, ha, Kapral Sanchez'dir, nədir? Yəqin Riklə qoxumluğu var, gözləyirəm. Bu bir, bu iki. Əlində granatla öldü. Əgər o işarə onu deyirsə. Ağaca dəymədən, ay da ağaca dəydi, nəyisə. Aha, indi şeyə dəydi. Tribun adı nədir? Ay da yoxdur, gözlə! Çömel! Çömel! Aha, bunu belə eləyək. Qoy, hamısı gözü kör olsun. Bizimkilər də kör oldu, amma... O, eb yox, planım da oydu əslində. Bizimkilərin gözünü güclədirdim də indi, yəni. Aha, burada hamısı ölüb. Burada deyəsən bir dənə, amma yox, Batsokun içində girib prosta. Deyəni, mən bunun necə işlədiyini bilmirəm. Da, hansı L1, hansı R1... seçilir deyə. Neyse ki deyək deyək. Yo, dəyişmək istəmirdim. Qaytar, mənim snayperimiz idi, yaxşıdır. Bu drabaşla gəlir həmişə. Zirehli, ay. Elə bildim gedəcək qalağa getmədi. Nə deyir, nəsəsən? Ha, part apar onları deyir, hə? Aparmağını aparmayı hansı tərəfə deyir? Hansı tərəfə deyirsən? Amıq göstər dənə mənə işarəni. Sevmirəm də bunların bu söhbətlərini. O, vertolyot bizi axtarırlar deyir. Ha, yəni də axtaracaqlar. Bu niyə ölmür? Aa, partladılar. Price deyir bu. Oho, qəşəy. Bravo, Vaqueros. Mən divardayam. Aa, Kapitan Price. Amıq bizi xilas elədi. Oo, deyir. Deyir o ki, Alejandro soruşur o kimdir? Bizimkilər deyir, dost. Deyir, ucə xoşuma gəldi, deyir o. Qəşəy. Kapitan Price xoşuna gəldi Alejandro'nun paisənin. Getdik, getdik. Qəşəy, xoşuma gəldi. Hər şey burada dost yana. Hər şey hamı bir-birindən dost. Ortaq düşmana qarşı, nə gözəl, nə gözəl. Çıx görüm. Burada təmizlikdə, amma kölgələr yəni ki, yoldadır. O, salam, McTavish deyir. Şad oldum. Gus, Ghost, Gerrick, Price. Haradan, Laswell'dan. Laswell, onda Laswell deyir, güvənlidir qaya kimi, hə. Polkovnik var, Gus, bu Kapitan Price'dir, serjant nəmnə.
Kömək üçün çox sağ olun. Bizə qorma lazımdır döyüşçülərə. Qas, go, stop, davay qoruyun. Aha, qoruyaq da qormağına. Prosa məndən güvənli qoruma çıxmaz məncə. Məncə siz özünüz güvənməyin mənə çox da. Aha, böyrəyini dağıtdım ey adamı. Sağdan transport deyir, partlat. Çıxmamış, ay sağ ol. Nə pisçin də qaldı onların. Hardan? Qış, salam. Qəşək silahlar da var içəridə. Bir siz nətər, o başı var amma oxumur söhbəti var. Silah var amma işlətmirlər. Aha, siqnal 50 nədə ala. Ooo, sürprizə bax deyir. Biri partladı, biri yox. O birisi partlamadı elə bir. Bunu sniper özünüz partladığında məndə güllə qalmadı. Qəşəyə yandakı da partladı. Ha, bu bizimkilərdir. Gedə bilərik polkovnik. Davay deyə rədd olaq buradan. Qəşəy tam yəni. Dən gözlə, mən o siqnal əlinin dadına baxmalıyam. Of, bu nə də? Of. Ağır silahdır özlə, ona bax. Yerməyə başlayan kimi ağır. Ohoho, bu nə silahdır, hə? Bax, bu ağır sniperdir. Bu ağır sniperdir. Buna deyim, hə, yoxsa bayaqki şəp, şəp, şəp. Bayır vurur. O yüngül sniperdir. Yəni, ya, avtomatik silah, sniper var. Avtomatik, yarı avtomatik. Bir də mexaniki deyəcəm, qəribə bir şey çıxacaq. Gülləni tək-tək dolduran lord ilə desək. Of, kofinə gedir şeydən. Modern Warfare ilə. Qosun, davay vabşam, mindik getdik. Minin getdi, bir dənə raket dəyisə hamımıza cırıq-cırıq olaraq, bir dəqiq balaca maşınların içində. Sürəyə qaz. Shepard bizə xəyanət elədi. Grez və kölbələr bizi öldürməyə göndərdilər və Los Vaqueros'da. Biz hətta bilirik niyə. Lesville məlumatlarda eşələndi və nə tapdı həqiqəti. Lesville həqiqəti tapdı, nə həqiqəti? Mən elə gəlir ki, raketləri Shepard satıb. Mən gizlin operasiya əməliyyat məlumatları tapdım. Shepard və Shepard idarə elədi. Aha, aha, aha. Yaxın şər... Aa, dayan. Söhbət nədir? Deyir ki, mən gizli əməliyyatdan bir məlumat tapdım. Və orada deyir, Shepard tərəfindən əmir verilib və kölgələr tərəfindən yerinə yetirilməlidir. Shadow Company-dir, yəni kölgələr kampaniyası. Bunların komandasının adı odur. Və söhbət nədir? Bunlar yaxın şərqdə öz müttəfiqlərinə balistik raketlər aparırlar. Hansı ki, biz partlatdıq, bax o. Amma nəsə deyir, planla getmədi. Düz dedim də, Shepard verib. Vince. Deyir, altınıza sıçmasa bonus da verəcəksiniz, alacaqsınız. Vabşəm, deyir, asan bir tapşırıq, elə bil süt satdırırsan. Aparsan, yaxşı adamlara yaxşı silahları verirsən, geçsən. 3 konteyner, pox qədər süt var, deyir. İçmək istəyirdik. Nə içmək? Kölgə 2, qızıl qartal. Qızıl, hə, ikincisi göndər, hə. 3 maşın gölgələr. Nəysə, babşım, məlumat verir Shepard-a. Vaxtında və məyus eləməyin, deyir. Çatdırın qruzu. Kölgə, qartal sizləndir. Hə, məyus eləməyin. Hə, deməli nəsə bir pox var, hə, ortada. Mən arxada tək otmuşam, zordur ki. Bu nə, nə olub? 3-cü Erikson, orada nə var? Maşın var yolun ortasında. Gözlə gəlləm. Vance, Erikson, Graves, Vance-dir. Burada nəsə bir gecikmə var, həll eləyin. Qabağa sürməliyik, davam eləməliyik. Aha, yaxşı. Ha, deyir ki, kəşfiyyat məlumatları əsasən yolda rəqiblər yox idi, düşmənlər, amma deyir, məlumatlar səhv idi. Deyir, heç çatmamışdan əvvəl yolda tapıblar yükü. Yalla, yalla, keçin, deyir. Ya, ərəb dili çox pisdir, deyir, onda deyir. Mit, Pali, Filipula. Aha, arxada deyir, onu... Hər ehtimala qarşı qoru. Vance, Diapolo, kömək edin ona.
Amıxa bax. Aha. Xiyara bax küllələdilər amıxı. No, mən çox da vecimədi çünki. Oy, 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 nağarsız ha. Gürlən dəyiş. Aha, bizi çeylə. Aa, bizi o başa çüktüm. Bunlar raket vermək istəyirmişlər də, aparmaq istəyirmişlər müttəfiqlərə şərqdə. No, raketi teröristlər ələ keçirdi. Buna bax, özü babat da hazırlaşıblar. Oy, çatdıramadım, yoxsa kömək eləyərdim, bax. Çatdıramadım, mənlik deyil bəylər. Öldürəcəm onu, amıxı öldürəcəm. Aha. General onlara kömək lazımdır, deyir. Aha, qəşər. Dən, ölənə qədər oynamalıyam, yoxsa necə? Başa düşmədim. Ruslardır. Ruslara qarşı qırışırıq. Aviasiya lazımdır. Graves mümkün deyil. Sanki bilirsən bunu. Ay, içinə pox. Vso, öldük burada hamımız. Kölgələr. Məlumat verin. Baş kölgə. Məlumatı verin. Erikson, o Graves'dir. Kapitan Connick. Aa, Rus səsi, Rus dilində, Ruslar deyir, ola bilər sağdırlar, yoxlayın. Aha. Çölə çıxmamalıdır, məlumat haqqında xəbər paylaşılmamalıdır. Graves. Aa, vso. Ruslar bütün məlumat ötürmə şeylərini keçirdilər ələ, yəni bütün bu rasiyaları falan, bütün bu radionuz adı. Və kölgələrin hamısını məhv elədi. Onlar öyrəndilər ki, Shepard da bunun arxasında o raketləri Həsənə ötürürdü. Shepard yaxşı eləmək istəyirdi vəziyyətdə, amma yük qanun legal deyildi bu opşum. Və dəqiqləşdirilməmişdi. On və həmin o kapitan şey, Shepard və Graves hər şeyi ört basdır elədilər. Deyir, biz az qalsa məlumatı öyrəndik həqiqətən, ona görə onlara ləzzət eləmədi. Üç raketi uğradılar. Ancaq ikisini tapa bildik. Həsən bir dənəsini də götürdü. Və onu tapmalıyıq. Aha, 3 dənə raketi Shepard Həsənə ötürürmüş. Yolda ruslar uğurlayıb. Biz ikisini tapdıq, məhv elədik. Birini məhv elədik, birini tapdıq. O birisi üçüncüsünü indi Həsəndədir, onu tapmalıyıq. Və onu gizlətmişsiniz. Niyə? Hamımızda sirrlər var, kapitan. Bəs mənim niyə xəbərim yox idi bundan? İndi ki, bilirsən hər şey, John. Hə, çox sağ ol, general. Hələ ikisini tapmışıq. Yaxşı, sakitləş və üçüncü raket tap, deyir. Bəs sizi kim düzəldəcək, deyir? Sakitləş özünə gəl, deyir. Mən öz ölkəmi qoruyuram. Öz götünü, deyir. Mən öz patriot vəzifəmi yerinə yetirirəm. Mən daha yaxşı biləm nə eləməliyəm. Başınız xarab olub, general. Və sən də unutmursan nə uğrunda döyüşürsən. Aha. Ölkəyən qorumaq nəyəsə qurban verməkdir, deyir. Amma özümkülər, deyir, qurban verməməlisən. Nəyəsə, bunun başından çıxar və real problemlərlə uğraş türklər demiş. Kölgələri geri çəkin, deyir. Graves mi? Hə. Nə, hə, hə. Mən ona sümüyü attım və məsləhət görmürəm ki, o sümüyü ondan uğrayasın. Bəli, sizin son şansınızdır ki, fikrinizi dəyişməyə. Sonra nə? Sonra mən ona həll edəcəm, deyir. Və sonra da sənin arxanıza gələcəm. Aa, indi danışdıq, təzə-təzə. Qəşək, Alejandro əsəbləşdi. Vakeros, hamınız yığışın. Oo, Alejandro əsəbi. İndi qulaq asın. Biz öz bazamızı geri alacaq. Sizin bazanızı. Oradakı girovu götürəcəyik və komandir Graves-i öldürəcəyik. Nə vaxt indi? Bizim özümüzünkilərə qarşı gedəcəyik. Biz sizlə 141 deyilik və Vakeros deyilik. Biz komandayıq. Nə komandası? Qostun deyək! Qostun komandası! A, üzünü açdı! Üzünü açdamıq!
Şad oldum Simon. Kim hazırsa maskanı götürün, kim yox. Ana mask, deyən ala, üzünü açdı Ghost. Üzünü göstərin onun mənə. Ayda, Ghost'un klasik maskası. Ghost'un klasik maskası uşaqlar. Tüklərim biz-biz oldu. Tüklərim belə bədənim irpəşdi. Neyse, iki komanda ilə gedəcək. Ghost'un komandası. İkinci, hə, Ghost, Soap, Rudy, Lost bakarız. Qəşəmin Ghost'un komandasındayım. Aha. Stand by outside until Price fires on the entry gate. Ay bilə, yadımdan çıxdı, nə deyir, hə? Bu başa düşmədim heç nə. Defended by his best shooters. While Gaz and me locate and secure Valeria, Ghost Team 2 will find Graves and kill him.